20 yanvar Münxenin tarixində təqvimin ən adi günlərindən biridir. Azərbaycanın 20 yanvarında isə bu şəhərin rolu həqiqətən tarix olub. Təpədən dırnağa qədər silahlı Sovet ordusu ilə üz-üzə gələn dinc Azərbaycan əhalisinin yeganə silahı burada, Münxendə idi. Mirzə Xəzərin Azadlıq Radiosunun binasından yayımlanan səsi bir tərəfdən Moskvanın planlarını alt-üst elədi, digər tərəfdən isə Azərbaycan xalqının azadlıq və müstəqillik istəyinin ümid yerinə çevrildi. Ona görə də qərar gəldi ki, Mirzə Xəzərlə məhz həmin tarixi verilişlərin, tarixi səslərin yazıldığı yerdə, yəni Azadlıq Radiosunun keçmiş binasında söhbətləşək. Fikirləşdi ki, həmin günlərə məkanca yaxınlaşmaq bəlkə zamanı da bizə bir ilə uzaq eləməzdi. Hər halda üstündən 21 il keçmişdi. İndi həmin binada informatika institutu yerləşir. Amma həyəcanını məharətlə gizlədib bizə bələdçilik eləyən Mirzə Xəzər binanın çox az dəyişdiyini deyir. Bizi ən çox maraqlandıran suallardan biri də o idi ki, Azərbaycan redaksiyası 20 yanvarda işini necə qurmuşdu? Həmin tarixi məqamların səhnə arxasında nələr baş verirdi? Bizim bu o vaxt neçə nəfər idi? İstəyirəm. Yəni 400 redaksiyada saxlayırsan. Bayramlı, Gülşən, Yasin, Naili, Pekinə əskər. 5 mendaldı. Bu gecə sığlandı mı? 3 nəfəri çağırdım. Yanvar hadisələri olanda o aşağıda. Aşağıda. Mən Efra oradan çıxdım. Bu bizim şeyler otağlar buradaydı. Burada mənim otağım idi. O birler de ofis otağlardı. Birler. Ben geldim, her gece gelip yoklayırdım ki laftatıya çıktı. Bir şey var ya. Geldim, şeyi açtım, bir de gördüm Mehdi'nin sesi geldi, zeng girdim Mehdi'ye. Mehdi Mehmet'e. Ha, Mehdi Mehmet'e zeng girdim. Deyir, Mirza deyir, girdiler. Özümüzlə Azadlıq Radiosunun arxivindən həmin günlərə aid xeyli səs götürmüşdük. Fikrimiz var idi ki, hər bir səslə, hər bir müsahibə ilə bağlı Mirzə Xəzərin xatirələrini dinləyək. Kiçik ekskursiyadan sonra otaqların birindəki söhbətimizə də elə həmin səslərdən başladıq. Danış, Yusuf, danış. Bu imperiya ömründə heç bir xalqa tam azadlıq vermək istəmir. Görürsən mi? Bu cəsarətdir. Cəsarətdir, amma onlar bir də arxa hiss edirdilər. Yani bu verilişler bir de bu bizim burada olmamız onlara arkaydı. Ona arkalanarak biraz cesaret daha da artırdı. Azadlık Radyosu'nun Azerbaycan dilinde verilişine başlayarak. Bakı'dan ne haberin var? Bakı'da kırgındı be, herzim kırgındı, kırılır bizi. Abi Yusuf. Ha salam. Danış Yusuf, danış. Mirza. Buyur. Düz 12 tamamda ordu başladı öz demeli bilavasıta emri yerine getirmeye. Saat yarımdı ki şehirde ateş gelir. Bizim vaktimiz 3 saat tahminen vakti kalmıştı. 3 saatin içinde verilişi hazırladı. Saat 2'de. Gece saati, yani seher saat 2'de efire verdik, bu seher saat 5'idir. Sonra da saat 8'de mənə elə gəlir ki, bir de yeniden evet. Olmuşdu. Tekrar ama yeniləşdirilmiş tekrar. Sonra yenə, ama mən rəhbərliyə bir təklif verdim. Dedim ki, bu vəziyyət çox pisdir. Bu xalq axı, yani məlumat mənbəyi buradır. Bu 3 saatlə efir vaxtı ilə bunun ötəsinə gəlmək olmaz. Mənə əlavə saat verin, efir vaxtı verin. Yanvarın 20-sində səhər Bakıdan Münxenə ilk canlı bağlantı hansı mənzildən oldu? Azadlıq Radiosuna görə ABŞ-la SSR arasında diplomatik gərginlik, Mirzə Xəzərə olan təziqlər, Bakı ilə fasiləsiz telefon rabitəsini kim təmin edirdi? Bütün bunlar haqqında video süjetimizin ikinci hissəsində. Bizi izləməyi unutmayın.